Hər vaxtınız xeyir, əziz ədəbiyyat sevərlər. Bugün Mövlana Ədəbi Fəlsəfi Araşdırma Mərkəzinin İrandan, Nəbati Diyarından çox dəyərli bir qonağı var. Qonağımız şair, yazıcı, uzun illər nəbati irsinin araşdırmacısı olan İranın ən görkəmli nəbati şünası Xosrov Sərtibi bəydir. Xoş gördük sizi Xosrov bəy, bizim Mövlana Ədəbi Fəlsəfi Araşdırma Mərkəzində sizi görməkdən böyük şərəf hissi duyuruq. İcazənizlə sizə nəbati yaradıcılığı ilə bağlı bir neçə sualım olacaq. İlk sualım belədir, Azərbaycan ədəbiyyatında nəbati mərtəbəsini necə görürsünüz? Ey edən eşq naməsin inşa, salamlar və ehtiramlarla mən də əvvəl Mövlana Ədəbi Fəlsəfi Mərkəzindən təşəkkür edirəm ki, bu görüşü təşkil veriblər. Nəbatinin Azərbaycan ədəbiyyatında olan mərtəbəsini mən çox böyük ədib, çox böyük alim və çox görkəmli tədqiqatçı mərhum Firidun Köçərlinin yazısına və nəzərinə istinad edib belə deyirəm ki, Mövlana Seyid Əbülqasım Nəbati ki, Xan Çoban ləqəbi ilə ədəbiyyatımızın bəzəyidir, Azərbaycan ədəbiyyatında hafiz, mövləvi və xəyyam mənzələsində bir, mərtəbəsində bir şairdir. Siz görün ki, bir şairin ruhunda, təfəkküründə hansı bir mərtəbə var ki, onu bir neçə böyük şairin dünyası cəmləşir onun ruhuna, eşqinə və deyirlər ki, Azərbaycan ədəbiyyatında nəbati, hafiz, mövləvi, xəyyam və şəms mərtəbəsində olan bir şairdir. Yəni, biz fars ədəbiyyatında mövləviyə hansı bir divanəlik, hansı bir şuridəlik görüşü və mərtəbəsi ilə, gözü ilə baxırıq, Azərbaycan ədəbiyyatında və türk şeirinin tarixində də nəbati o mərtəbədə bir şairdir. Və biz bu mərtəbəni təəmmül edib başa düşmək üçün nəbatinin misra-misra şeirinə daxil olmalıyıq. Nəbatini tanımalıyıq. Onun bütün şeirlərinə yaxınlaşandan sonra bilirsən ki, Firidun Köçərli hansı bir iradə və cəsarət ilə deyib ki, nəbati Azərbaycan ədəbiyyatında hafiz, mövləvi və xəyyam mənzələsində mərtəbəsində olan bir şairdir fars ədəbiyyatında. Lakin nəbati elə bir böyük şairdir ki, onun böyüklüyü ilə bərabər biz Azərbaycan ədəbiyyatında onun hələ də böyüklüyünü axtarıb tapırıq və hələ onun böyüklüyünə varid və daxil olmaq. İkinci sualım belədir. Nəbati şeirində eşq hansı bir zirvədədir? Mən sözümü nəbatinin tərcii bəndinin əvvəl beyti ilə başladım. Ey edən eşq naməsin inşa, vəh düşüb başıva əcəb sevda, qoy günən başa tacı bismillah, iftida qıl sözü benam-ı xuda, ki odur hər kəlamə sərmətlə, ki odur sərvəri həmi əsma. Siz baxın, tərcii bəndində gəlir, ey edən eşq naməsin inşa. Yəni, nəbati dünyası, nəbati şeirinin əvvəl misrası ilə son misrasının mərtəbəsi, mənası, düşüncəsi bir unvandır, o da eşqdir. Çox gözəl. Nəbati eşqin şairidir. Əgər istəsən, bütün Azərbaycan ədəbiyyatında, fars ədəbiyyatında və hətta şərq ədəbiyyatında nadir bir neçə şairə deyəsən ki, bu şairlər mütləq eşqin şairidirlər, onun biri və lap qabaqda qızıl
əriçiyə sökənən şairlərdən biri mənim dünyamın şah şairi Mevlana Seyid Əbülqasım Nəbatidir. Biz bilirik ki, siz uzun illər nəbati yaradıcılığının araşdırmacısı olmuşsunuz. Ömrünüzün 30 ilini nəbati yaradıcılığına həsr etmişsiniz. Və sizin kimi bir ədibdən gənc və gələcək nəsillərə nəbati yaradıcılığı ilə necə tanış olmaq yollarını öyrənmək bizə şərəf hissi verərdi. Bir şairə, bir əsərə yaxınlaşmaq üçün içəridən fərman gəlməlidir. Ələl xüsus, o şair ki, dediq o eşqin mərtəbəsinin, zirvəsinin çox böyük bir yerində dayanıbdır. Nəbati elə bir şairdir ki, onun böyüklüğünü biz gənc nəsilə, gələn nəsillərə tanıtdırmaq üçün nəbati əsərlərini, nəbati dünyasını, nəbatinin fars divanını, türk divanını biz gələn nəsillərə olduğu kimi tanıtdırmalıyıq, təqdim etməliyik. O, ola bilər ki, bizim, məsələn, mən lap əvvəlcə nəbatini səba, məndən söylə o gülüzarə, bülbül gülistanı gəlsin, gəlməsin. Bu hicran düşünü illər xəstəsi, qapına dərmanı gəlsin, gəlməsin. Mən onu əvvəlcə rəhmətli atamın zümzüməsindən eşitdim və sonra eşitdim, oxuyur Ağa Bala Abdullayev, Zabil Seca. Səba məndən söylə o gülüzarə, bülbül gülüstana gəlsin, gəlməsin. Bunun əvvəl yolu budur ki, biz musiqimizin, muğamımızın və aşığımızın ilahi səsləri ilə gələk gələn nəsillərə deyək ki, belə bir şair vardı ki, yerdən pərvaz eləyib göylərə, gəlin onu gələn nəsillər ona yaxınlaşmağıyla gözəlləşsinlər, şirinləşsinlər, ilahiləşsinlər və nəbatiləşsinlər. Nəbati qəzəlinə, nəbati qəsidəsinə, nəbati qoşma gəraylısına yaxınlaşmaq gələn nəsil üçün özü bir nemətdir. Yəni ona yaxınlaşanda içərisində olan gizlin əzablardan, əziyyətlərdən bir anlıq da olmuş olsa uzaqlaşıb, gözəlləşəcək. Bu, nəbatiyə olan bir yoldur ki, biz gələn nəsilimizə ədəbiyyatımızı, ələl xüsus nəbati kimi dahi və nadir şairlərimizi muğamla, musiqi ilə, aşığla, sonra universitə ilə, kitablarla, əsərlərlə, alimlərlə, ədiblərlə, belə bir ədəbi məclislərin, belə bir ədəbi mərkəzlərin vasitəsi ilə, himməti ilə gələn görüşlərimizə, gələn nəsillərimizə çatdırmalıyıq. Ona xatir ki, zaman belə nişan verir ki, texnoloji insanı susadır, gözəlliyə sarı. Və o gözəlliyin çox mənəvi ilahi sularından biri arif şairlərin bulaqlarına yaxınlaşıb, orada bir dincəlib, onun şeiri ilə, onun ruhu ilə, onun əsəri ilə qane olmaqdır. Çox gözəl. Sonda sizdən bütün nəbati sevərlərə və izləyicilərimizə nəbati yaradıcılığından şeirlər söyləmənizi istəyərdim ki, biz də o sizin söylədiyiniz ədəbi bulaqdan içərək bu susuzluğumuzu yatıra bilək. Səhər meyxana ətrafın gəzirdim, məsti bi pərva. Ki gördüm onda nagəh bir əcaib surəti ziba. Müsəlsəl zülfü çiynində, mürəssə toğu boynunda, firəngi ətləs əynində, başında məcəri həmrah. Mələh mənzər, pəri peykər, suxan güstər, vəfa pərvər, bütü məhrum, gülü xoşbu, sözü şəkkər, gözü şəhər. Səmən ruxarı, müşkün mu, şəlain qaməti dilcu, sərasər,
fitnə bu, cadu, sərapa, şuur-şuur, qovqa. Görən saatdə zolqumdan yıxıldım, məstilaya qəl. Dağıldı əqli başımdan, alışdı ateşi sevda. Pərişan oldu əhvalım, tükəndi səbr aramım. Gəriban sak edib durdum yerimdən. Valehu şeyda, məni görəcək bu halətdə. O sərvi bağı dilbəndi, gəlib yanımda əyləndi, əlində sağarı mina kərəm qıldı. Kərəm qıldı mənə cami, alıb mərdanı nuş etdim. Durub öptüm ayağından, dedim ey Saniyi Leyla, əgər görmək dilərsən surəti məcnun şeydanı, uzaq gəzmə, tamaşa qıl, budur ol aşıqı rüsva, şikəstə xatiri məhzun, sözü aşıqdə digər qul, tutub nəqşi rəhi məcnun, gəzər vəhşi kimi səhra nəbati. Nəbat, həmd qıl Allaha, min şükrü səna eylə ki, məcnunun məqamatın sənə ruzi edib, Mola. Sizə böyük təşəkkürlərimi çatdırmaq istəyirəm. Mövlana Ədəbi Fəlsəfi Mərkəzimizə gələrək bizə böyük şərəf hissi verdiniz və şeirlərinizlə bizi başqa diyarlara apardınız. Ruhumuz getdi Nəbatinin o gəzdiyi yerləri gəzdi, keçirdiyi hissləri keçirdi, gəldi. Çox sağ olun, gəlişinizlə bizə böyük şərəf hissi verdiniz. Çox məmnunuq. Siz də sağ olun və məndən etdiyi sual üçün ki, Nəbati dünyasında eşqi necədir? Nəbatinin uçsuz, bucaqsız eşq dünyasından və dənizindən fəqət siz bu dəqiqə bir kiçik qətrəni gördünüz. Böyük şərəfdir bizə. Çox sağ olun. Təşəkkür edirəm. Gəldi bir şux, yenə yanıma göyçək, göyçək. Gəldi bir şux, yenə yanıma göyçək, göyçək. Vurdu bir tiq cəfa canıma, göyçək, göyçək. Lalə ruxsarın edib, xuni dilimdən gülgün, boyadı əllərini qanıma, göyçək, göyçək. Lalə ruxsarın edib, xuni dilimdən gülgün, boyadı əllərini qanıma, göyçək, göyçək. Para-para ciyərim, şişə çəkib, etdi kəbab. Dikdi gözü, didəyi gir yanıma, göyçək, göyçək. Para-para ciyərim, şişə çəkim, etdi kəbab, tihdi göz, didəyi gir yanıma,
Göyçək, göyçək. Heyf kim? Heyf kim olmadı bu aşığa bir canı yanan? Diye bir derdimi cananıma göyçək, göyçək. Heyf kim? Olmadı bu aşığa bir canı yanan? Diye bir derdimi cananıma göyçək. Bana Allah'a deyim, kahru gazepten yuma göz. Bana Allah'a deyim, kahru gazepten yuma göz. Ede bir erzimi sultanıma göysen. Ede bir erzimi sultanıma göysek, göysek. Ta ki pervane kimi şövqlə bu canı feda. Ta ki pervane kimi şövqlə bu canı feda. Edem ol şem-i şebistanıma göyçək, göyçək. Onu yarab, onu yarab görəsən. Bir gecə ol valiyim mis. Onu yarab görəsən bir gecə ol valiyimiz. Gələ bu külbey əhzanıma göyçək, göyçək. Olur, ya Rəb görəsən bir gecə ol valiyimiz. Gələ bu külbey əhzanıma göyçək, göyçək. Qəm yeməz, qəm yeməz daxı nəbati. Əgər ol şah-ı cahan, qəm yeməz daxı nəbati. Əgər ol şah-ı cahan, basa bir möhrünü fərmanıma göyçək, göyçək. Bilsəm əgər xoş gəlir ol gülü xəndanə rəqs. Bilsəm əgər xoş gəlir ol gülü xəndanə rəqs. Tanrı bilir eylərəm mən necə məstanə rəqs. Həddi nədir mütribin? Rast qıla qəddini. Oradakı istər edə aşıqı divanə rəqs. Pərdə üzündən əgər salsa mənim dilbərim, arız olur mehrdə ərşi dirəxşanə rəqs. Pərdə üzündən əgər salsa mənim dilbərim, arız olur ərşidə mehri dirəxşanə rəqs. Kimdir bu şiirin suxan, bülbülü xoş dasıtan,
zümzüməsindən düşüb səhni gülüstana rəqs. Kimdir bu şiirin suxan, bülbülü xoşdasıtan, zümzüməsindən düşüb səhni gülüstana rəqs. Ol, bu tüm olcun əgər rəzmi gülüstan edə, nəxli qədindən düşər sərvi xuramana rəqs. Namı xuda, mərhəba, arızı tabana bax, şəmşəsindən düşüb şəm işəbistana rəqs. Namı xuda, mərhəba, arızı tabana bax, şəşəsindən düşüb şəm işəbistana rəqs. Harda qalıbdır yenə saqı gül pirəhən? Ta sala bir cam ilə həlqəyi rindan ərəqs. Gərm elə həngaməni, gəl yenə bir gərdişə, tav eləsin dəmbədəm savğar heyman ərəqs. Himməti piri muğan, hər kimə yar oldu, o düşdü xəraba otara, eylədi mərdanə rəqs. Sağı bu əldən əgər versə şərab et yəqin, məst olu meydan edər ağqılı divanə rəqs. Tələt leyli əyan oldu yenə dağdan, qulğulə məzun verib şiiri biyabanə rəqs. Tələt leyli əyan oldu yenə dağdan, qulğulu məcnun verib şiiri biyabana rəqs. Dağ yaran oğlan hanı, nə oldu o Fərhadı div? Tişə səsindən düşüb cümbədi gərdana rəqs. Etsə nəbati əyər şovqulə bir cürə nuş, etsə nəbati əyər şovqulə bir cürə nuş, şuru nəvadən salar ərsəyi dövrana rəqs. Etsə nəbati əyər şovqulə bir cürə nuş, şuru nəvadən salar ərsəyi dövrana rəqs. Üryanı zar oldum yenə, məcnuna bax, məcnuna bax. Sultanı qar oldum yenə, hamuna bax, hamuna bax. Daş üstə qoydum başımı, ümmana töktüm yaşımı. Tufanı Nuh oldum yenə, Ceyhuna bax, Ceyhuna bax. Vəhşi yatağı mənzilim, quşlar yuvası kakilim, əfi əlimdə oynaram, əfsuna bax, əfsuna bax. Vəhşi yatağı mənzilim, quşlar yuvası kakilim, əfi əlimdə oynaram, əfsuna bax, əfsuna bax. Saldı məni dildən dilə, düşdü işim
çox müşkilə, ey mürğıcan bu dideyi pürxuna bax, pürxuna bax. Saldım ocağa müshəfi, saldım ocağa müshəfi, saz eylədim çəngü dəfi, boynumda bir zünnavrı gör, məluna bax, məluna bax. Soldu, xəzan oldu gülüm, düşdü nəvadan bülbülüm, bir də məni şad etmədi, gərduna bax, gərduna bax. Aldı əlimdən yarımı, artırdı ahu zarımı, hər ildə bir dağ artırır, qanuna bax, qanuna bax. Aldı əlimdən yarımı, artırdı ahu zarımı, hər ildə bir dağ artırar, qanuna bax, qanuna bax. Keçdim fələkdən, kimdir o? Keçdim fələkdən, kimdir o? Dursun mənimlə rubəru, yüz min xəzinəm var mənim, qaruna bax, qaruna bax. Yüz min xəzinəm var mənim, qaruna bax, qaruna bax. Qoyma əlindən tişəni, töh dağa bu əndişəni, Fərhad şirindir gələn, gülcuna bax, gülcuna bax. Qurban vəfalı yarına, aşıq sevən dildarına, vəh vəh əcəb şəbrəngmiş, şəbxuna bax, şəbxuna bax. Qəndi nəbati, töh düzə, qəndi nəbati töh düzə, gəl bir tamaşa qıl sözə, bir gör nə cövhər düzmüşəm, məzmuna bax, məzmuna bax. Sorma nəbatidən xəbər, sorma nəbatidən xəbər, kim bu kəlamı kim deyər? Dur bir nəzər, ol qaməti, mavzuna bax, mavzuna bax. Sorma nəbatidən xəbər, kim bu kəlamı kim deyər? Dur bir nəzər, ol qaməti, mavzuna bax, mavzuna bax. Möhrüm əlimdə var, şəhər sahib bəraltıdan. Möhrüm əlimdə var, şəhər sahib bəraltıdan. Bax bir nəzər, ki şad ola köylün həyatıdan. Molla yolunda tutiyə şəkər əsirgəmə, molla yolunda tutiyə şəkər əsirgəmə, Allam əgər gətirməli olsam hər atıdan. Kəşulimi nəbat ilə doldur ki ta deyim, boş olmasın məzaqı dəmağın nəbatdan.
kəşşulimi nəbat ilə doldur ki, ta deyim, boş olmasın məzaq damağın nəbatdan. Tanrı sənə nəsib eləsin abi Kövsəri, ol bir sudur ki, ölməz içən ol qanatdan. Tanrı sənə nəsib eləsin abi Kövsəri, ol bir sudur ki, ölməz içən ol qanatdan. Məcnun binəvanı ayaq üstə saxlama, Məcnun binəvanı ayaq üstə saxlama, uşaq eşqi bazı xilas eyləm altıdan. Ta almayınca fikrədəsən əl çəkəm gedəm, ta almayınca fikrədəsən əl çəkəm gedəm, əl çəkmişəm o sən yiyən abi nəbatdan. Ta almayınca fikrədəsən əl çəkəm gedəm, əl çəkmişəm o sən yiyən abi nəbatdan. Aləm bilir ki, mən yiyərəm müttəsil nəbat, Tanrı bilir ki, yoxdur hər asım məmatıdan. Ağləm bilir ki, mən yiyərəm müttəsil nəbat, Tanrı bilir ki, yoxdur hər asım məmatıdan. İmanı küfrüdən, İmanı küfrüdən daxı mən olmuşam bəri, mən keçmişəm pərəstişi latu mən altıdan. İmanı küfrüdən daxı mən olmuşam bəri, mən keçmişəm pərəstişi latu mən altıdan. Məcnun deyirlər adıma, amma nəbatiyam. Məcnun deyirlər adıma, amma nəbatiyam. Daim, daim işimdir, kam alıram mən nəbatdan. Düşəli eşqə xaruzar oldum, düşəli eşqə xaruzar oldum, şəmm tək dudu ahə yar oldum. Yandırıb xırqə vuradanı tamam, şeyx sən anəndən cuar oldum. Yandırıb xırqə vuradanı tamam, şeyx sən anəndən cuar oldum. Dedilər adıma xərabati, xəlqə bir küfrü aşikar oldun. Təngə gətdi mənim məlamətlər, sakini dəşdü ki, husar oldun. Dərdi hicranə tapmadım çarə, nəcəb şahı tacdar oldun. Çün nəbati unutdu dünyanı, mən də bu xəlqdə kənar oldum. Çün nəbati unutdu dünyanı, mən də bu xəlqdən kənar oldum. Sabah, məndən söylə o gülizarə, bülbül gülistanı gəlsin, gəlməsin. Səba, məndən söylə o gülüzarə, bülbül gülistanı gəlsin, gəlməsin. Bu hicran düşkünü illər xəstəsi, qapım edər mümi gəlsin, gəlməsin. Gözüm çox əsrətdi xumar gözünə, günəş cəmalına,
çəkərsiz. Utanıram. Necə deyim üzünə dərdin xəstə canı gəlsin? Gəlməsin. Mən qurbanı olum ənbər tellərin, qunçə dodaqların, püstə dillərin, o lalər uxsarın, müşkün xalların oduna pərvanı gəlsin. Gəlməsin. Dolaşdır boynuma şümşad qolunu, qucaqlayın qucun incə belini, əmim ləli ləbin sorun dilini, istər əli canı gəlsin, gəlməsin. Nəbati istəməz sənsiz dünyanı, izzəti, hörməti, şövkəti, şanı, bir zadə qalmayıb daha bu baş. O meydana gəlsin, gəlməsin. Sənsiz ey gül, köylümün birdən qərarı yox diyor. Səndən özgə neynəsin, bir qan müsarı yox diyor. Dərdi hicrin çarəsi hərçənd bildim səbrimiş, neyləyim billəh bu dəryanın kənarı yox diyor. Leyli, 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 leyli söyləyib, çoxlar deyər kim aşıqəm, leş, məcnun tək onun bir dağda yoxdur, yox. Hər xəzanın bir baharı, onsuz olmaz olmasın, bu çöl olmuş gülistanın bir baharı yoxdur, yox. Gülləri, bülbülləri, aa, bu havası çox gözəl, heyf ki, heyf ki, bu gülkən bir gülüzarı yox diyor. Hiç eybim yox, gözəllik hamı səndə cəndidir. Neyləyim amma ki əhdin, etibarı yox diyor. Sən nə bəslərsən bu tərlanı nəbatı, ruhu şəhər? Sən nə bəslərsən bu tərlanı nəbatı, ruhu şəhər?